Salam değerli izleyiciler, kanalımıza hoş gelmişsiniz. Bu videomda sizlere qapı asılqanı bəzəyəcəm. Yeni il dekorunda təbii ki. Və mən qozalardan güllər hazırlamışam. Qozaların sayını biraz da artıra bilərsiniz. Yəni nə qədər çox olsa qapı bəzəyimiz bir o qədər gözəl görünəcək. Onu da deyim ki, mən qozanı öncədən yığıram. Çünki artıq havalar sərinlədirsə, yağış yağdırsa, qozalarda bəzən palçıq bulaşır ya təmiz olmur. Ona görə hardasa avqust, sentyabr ayına qədər bu formada yığıb saxlayıram yeni il üçün. Amma yoxdursa indi də əldə eləmək olar. Yəni yuyub qurudub istifadə eləyə bilərsiniz. Hal-hazırda da var. Və gül formasını əldə eləmək üçün orta hissənin ləçəklərini deyim, qozanın ləçəklərini. Mən kəlpətindən çıxardıram. Çünki biraz çətindir, bərkdir, gec qopur. Və onu da deyim ki, həmin ləçəklərdən də domiklərdə kiçik, belə deyim, qış səbətləri hazırlayanda evlərin dam hissəsində istifadə edə bilərsiniz. Çox gözəl görünür bu dekor kimi. Və güllərin ölçüsü zövqümüzdən asılıdır. İstəsəz ləçəkləri çox olsun, orta hissəni az götürün və yaxud da, belə deyim də, 2-3 cərgə saxlayın. Yəni zövqümüzdən asılı olaraq orta hissəni kiçildə bilərsiniz. Daha sonra boyayacağım. Onu deyim ki, boyamadan da belə qozadan olan güllər çox qəşək görünür. Amma boyayıb fərqli rəng əldə eləmək istədim. Hər iki formanı göstərəcəm. İlk olaraq qırmızı və ağ boyaları biraz bir-birinə qatdım ki, çəhrayı rəngin tonunu əldə eləyim. İstəsəz birbaşa qırmızı rəngdə boyaya bilərsiniz. Sağ olsun, Yahya da mənə kömək elədi. Hərçənd ki, onun köməkdən çox işimi artırdı. Amma yenə də onu deyim ki, yəni bu asılqanı hazırlamaq eyni zamanda uşaqlarla çox əyləncəli vaxt keçirmək deməkdir. Boyanı göstərməyi unutmuşdum. Akrilik boyalardır. Paket formada 6 ədəd rəng də satılır. Yaxud da ayrı-ayrı da ala bilərsiniz. Demək olar ki, artıq ayrı-ayrı qarşıma çıxmır. Bir neçə il öncə bundan hər rəngi ayrı-ayrı belə balaca qutu formasında tapırdım. Amma indi ancaq 6 rəng bir paketdə gəlir. Boyalar qurudu. Bir neçə qozanı isə zərli boyayacağım. Onu da göstərəcəm. Zər tozundan istifadə edəcəm. İstəsəz, qızılı dırnaq boyasından da istifadə edə bilərsiniz. Bu boya PVA-dır. Kağız boyasından da istifadə eləmək olar. Silikon kley alınmır belə zərli tozla boyayanda. Yəni, zərli tozların yapışması üçün ya kağız kley ya da PVA istifadə edin. Mən böyük ölçü istifadə eləmişəm kley, amma onu deyim ki, kiçik ölçü də var. Yəni, bu kleydən daimi istifadə edən deyilsinizsə, kiçik ölçü və münasib qiymətə məktəbli ləvazimat satılan yerdən əldə edə bilərsiniz. Bir dəfə zər vurandan sonra çevirirəm ki, artıq zərlər tökülsün, eyni zamanda hansı hissələrə boya dəyməyib, zər yapışmayıbsa daha dəqiq olur belə olanda. Ona görə zəri tökəndən sonra bir dəfə kağız üzərinə çevirin, zər itkiyə getmir, israf olmur, yenidən qutuya tökəcəm. Bu formada çox gözəl görünür. Mənim gül qozalarım tam hazırdır və qapı asılqanı bəzəməyə başlayacağım. Çox vaxt mən naqilləri izolyasiya eləyən borulardan istifadə edirəm. Çox qəşəng qapı asılqanı olur. Hələ ki, bu il almamışam. İnşallah hazırlayacağım növbəti videolarımda. Keçən çox göstərdim o formada hazırlamaq. İndi isə kardondan hazırlayacağım. Bu da yeni bir fikir olsun sizlərə. Çox rahatdır, çox gözəl alınır bu da. Sadəcə üstünə biraz yun parça və yaxud da qalın parça doladım ki, topuş olsun qapı asılqanım. Onu da deyim ki, hazır penadan qapı asılqanları var.
Mən sizə almadan evdə özünüzün də geri dönüşüm olaraq, yəni artıq istifadə olmayan parçalardan çox gözəl qapı asılqanının əsas bu hissəsini, yəni maketini də belə deyək, hazırlaya bilərsiniz. Amma satışda penadan bu formada halqalar var və istənilən ölçüdə alıb qapı bəzəyini çox asanlıqla hazırlaya bilərsiniz. Lentin rəngin fərqli formada seçə bilərsiniz. Mən parçanın rənginə uyğun seçdim. Amma istəsəz tamamilə əksinə rəng, məsələn, gümüşü rəngi ola bilər və yaxud da belə deyim, qozaların rənginə ya çəhrayı, ya da açıq mavi, yəni qozaların rənginə ahəng təşkil edən bir rəng seçə bilərsiniz. Fərqi yoxdur. İstənilən model, yəni incə forması da var bu yolka budaqlarının. İstənilən model yolka budağından istifadə edib bəzəyə bilərsiniz. Yaxud da yaşıl zərlər var, ondan da istifadə edib bəzəmək olar. Ara boşluqlara bir neçə tumurcuq da yapışdıracağım. Qapı asılqanın biraz da dolu göstərmək üçün lentlərdən istifadə elədim. Bantik formasında ara hissələrə yapışdırdım. Qapı asılqanımız hazırdır. Biz izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənə dək. Kanalımıza abunə olmağı, videolara rəy bildirməyi unutmayın.